Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Rabbimizə şükürlər olsun. Uca Allah'ın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləmün əhl-i beyti əsasında olsun. Baxın buyurur peyğəmbərimiz sallallahu əleyhi və səlləm. "Xeyrul nəs anfa'u lin-nəs." Ən xeyrli insan kimdir? İnsanlara faydalı olan. Lə iləhə illallah. Ilə. Yəni insanlara fayda ver. Sözünlə, əm tutmaqla, sədaqə ilə. Baxın deyir ki, İbn Qeyyib, insanın qəlbi üçün ən faydalı olan bizə nədir? İnsanlara mülayim danışmaq və insanlara xeyir sevməyə. Yəni hər zaman insanlara qarşı qəlbində xeyir olsun, sevgi olsun, nifrət olmasın. Baxın deyək ki, fitnələr vaxtgəcə o qədər çoxalacaq ki, peyğəmbərimisə onun deyir ki, nəfsim əlində olan Allah and, and olsun ki, bir insan gün gələcəyidir. Qəbrinin yanından keçərkən deyəcək ki, nə olardı mən falan kəs in yerində olardım. O di olmadıqca dey dünya axirat baş verməz. Lə iləh illallah. Nəyə görə? Çünki o gün dey bəlalar, müsibətlər, fitnələr dey çox olacaq deyir. Zamanımızda da insanlar var, görürsən ki, bu sözü artıq nədir deyirlər. Peyğəmbərimizəsə buyurur ki, əgər dey ölülərinizi dəfn etməkdən qorxmasaydınız, Allah duaya edərdim sizlərə qəbr əzabını eşidtirərdi. Subhanallah. Bunun hər zaman bağışlanma deməkdir. Allah təala Baxın, əvvəlki ümmətlərdən bir qadını bir itə, susuz qalan itə su verdiyinə görə bağışladı. Yaxşı biz insanların aclığını aradan qaldıran, insanlara paltar geyindirən, sıxıntısı aradan qaldıranları gör Allah təala necə bağışlayar axirətdə, subhanallah və iləhə illah. Allah, Allah təala bizləri qorusun. Allah təala bizəni hər zaman cənnət ehli eləsin, sonumuzu gözəl eləsin. Subhanallah. Hasbunallahu və ni'mal vəkil. Allah bizə kifayətdir. Ən gözəl arxalandığımız odur. İbrahim əleyhisselam atəşə atıldığı zaman demişdi. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm nə zaman demişdi səhabələrlə bərabər? O zaman deyəndə ki, bütün müşriklər ətraf əleyinizə yığılıb, dedilər ki, Hasbunallahu və ni'mal vəkil. Allah bizə kifayətdir. Ən gözəl yardım edən arxalandığımız odur. Baxın, bu dua Davamlı elə sıxıntının aradan qalxması üçün, huzunun gəlməsi üçün, bəlalardan uzaq olmaq üçün, qorunmaq üçün möhtəşəm bir nədir? Zikirdir. Allahım, sən bizim sonumuzu gözəl elə, dualarımızı qəbul elə, sıxıntımızı aradan qaldır. Allahım dünyasını dəhşət valideynlərimizin məkanını cənnət elə. Allahım sən bizim bu gözəl vətənimizi qoru. Məqur düşmənlərin hilələrindən, fitnələrindən, fəsaddarından kim ölkəmizə qarşı fitnə fəsad istəyirsə, Allahım onları fitnə ilə, fəsaddarını da hələk elə. Allahım düşmənlərimiz və onlar havadarlar üzərində öz əzəmətli, izzətli güc-qüdrətini göstər. Amin, amin, amin.